Salam uşaqlar. Mən təzə 7-ci sinif kitabından yeni sözlərin və qaydaların izahını verəcəm. Başlayaq birinci unit 1-in birin, mövzumuza keç, sözlərə baxaq. A local person yerli insan deməkdir. De, a person who lives in a specific country, city or town you are talking about. Deməli, sizin haqqında danışdığınız bir şəhər, bir ölkədə spesifik bir e, yerdə, ölkədə, məkanında yaşayan bir insana yerli insan deyilir. Local person deyilir. The government, the group of people who rule the country. Ölkəni idarə edən insanlar qrupuna hökumət deyilir. Take a nap mürgüləməkdir. Have a short sleep. Qısa vaxt ərzində yatmaq buna mürgüləməyə deyilir. Qısa yuxuya getmək flahtaşqında flowing of water on the land more than its normal limit öz normalından limitini aşağı deməli salan suya deyilir deməli öz normal limitini aşan suya deyilir buna flahtaşqını deməli öz normal limitinə aşan suya daşqın deyilir indisə səhifə 8-ə keçək Mhm. Səhifə 8-də də yenə sözlərimiz var. Annoying özəhə tökəndir, making you feel a little angry, biraz əsəbləşmək, biraz əsəbi olmaq, əsəbi hiss etmək deməkdir. Terrifying dəhşətlidir, very scary çox qorxulu, freezing dondurucu, very ordinary cult çox xoşiyyət deməkdir. Innoməsində hang the very big çox böyükə deyilir. Fascinating, sunchardə very interesting çox maraqlıdır. Delighted sevincli, açıqlamasa bir pleased də çox razı, məmnun. Exhausted aldan düşmüş, very tired çox, çox yorğun. Incredible inanılmazdır. Very little to believe inanılması çox çətin olan şeyə deyilir. Onun səhifədə qayda var adjectives ending in -ed and -ing. Deməli, sifətlərin sonunda -ed və -ing ilə bitən sifətlərə baxaq. To describe how people feel. İnsanlar hisslərini təsvir etmək. Deməli, -ed-nə bitənləri artırırıq. İnsanların deməli, hisslərindən danışanda təsvir eləyərkən biz sifətlərin sonuna -ed artırırıq. Məsələn, worry, worried, terrified, frightened interested interested excite excited. Məsələn I am excited. Mən həyecanlıyam. İnsanların hisslərini təsvir edəndə biz deməli sifətin sonuna -ed artıracağıq. To describe a feeling sensing or a person that causes that feelings. Bir şeyin, yəni bir şəxs, əşya və ya vəziyyət üzərində təsirini bildirərkən biz -ing-ni artıracağıq sonuna, həyəncə artıracağıq, deməli təsvir edərkən. Deməli bir bir şeyin, yəni bir şeyin bir şəxs və ya vəziyyət üzərində təsirini göstərərkən, təsvir edərkən biz o zaman sifətlərin sonuna -ing artıracağıq. Məsələn, interesting, interest interesting, bored, boring, annoy, annoyed, annoying. Bizə lazım da -ing olanlar. Deməcə cansızlara -ing əncə artıracağıq. Məsələn, deyirəm ki, this film is interesting. Bu filmin çox Maraqlıdır, zis film izi var, reinteresing, çox maraqlıdır burada ayınca artırdıq çünki filmdən danışılır, film cansızdır. Deməli bir şey ə, cansız bir şeydir, danışanda bir şey ümumiyyətlə cansızlardan danışanda ə, biz ayınca artıraq. Amma canlının canlıdan danışırsa, canlılığının hisslərini təsvir ediriksə, o zaman biz sifətlərin sonuna id artıraq. Burada ona e çıxışlar da var. Məsələn baxırıq to plus adjective plus infinitive. Burada to plus sifət deyir. Plus məsəl gəlirsə, has a negative meaning, yəni inkar mənası olur. Bu nə deməkdir? Daha çox lazım olandan daha çox şey əldə etmək deməkdir. Nə isə etmək üçün daha lazım olduğundan daha çox şey etmək deməkdir. Yəni bir şey idirsə lazımından daha çox olursa, məsələn nümunə kimi baxaq. I am too old to become a student now. Deyir mən indi şagird olmaq üçün çox yaşlıyam. Çox deməni bu lazım olandan daha çox şey deməkdir. O zaman biz burada inkar mənasını olur. O zaman biz burada to-dan sonra sifət Sonra isə məstər gətirəcük. Amma sifət plus ina plus məstər olur. Burda isə e, baxuruq, yenə də özündən sonra toğu məstər gəlir. Deməli, e, tu plus sifət plus məstər olur, amma inafsə, inaftan əvəz sifət sonra məstər olur. Ümumiyyətlə inaf özü isimlə növə sifət zərfdən sonra işlənir. Amma sifətlərdə məstərin arasında gəlir. Bu da mənasını, o deməkdir ki, e, deməli, olduğu qədər güclü görsənir. Məsələn, I don't think I am young enough to learn new skills. Burda deyir ki, mən düşünürəm, zənn edirəm ki, mənim yeni bacarıqlar öyrənmək üçün kifayət qədər cavanam. Deyir, əslində çox cavan olmaq lazımdır, amma deyir, yəni deyiləm də. De? Mən düşünürəm ki, yeni bacarıqlar öyrənmək üçün kifayət qədər cavanam. Deməli biz olduqca qədər gücünü göstərəndə nəyinsə bir şey etməyə olduğunu düşünəndə o zaman adjective plus inal plus məsərf olmadan istifadə edəcək, amma ə, lazım olduqdan daha çox bir şey göstərmək istəyiriksə, o zaman to plus sifət plus infinitive formasından istifadə edəcək. Səhifə 16-da deyirəm əbəzi writing tips, bu yazı tiplərini də siz xatırlayırsınız. Məsələn, baxaq burda, do you remember this writing tips? deyir bu yazı tiplərsiz xatırlayırsınızmı? Use and to connect two ideas and sentences. Siz deyir and-i, yəni və bağlayıcısını iki fikri, cüm cümlələrə əlaqələndirmək üçün istifadə edirsiniz. Məsələn, I am tired and hungry. Mən yorğun və acam. Burda and iki sifəti bağladı. The trip was fascinating and everyone was pleased. Deməli səyahət füsünkar idi və və hər kəs razı oldu. Use bad treshold contrast. Ziddiyyətlər göstərmək üçün biz deyir, bad-dan istifadə edirik. Bad put a comma before bad. Baddan əvvəl deyir, vergül qoyun. I am exhausted, but my sister isn't. Mən həyəcaz haldan düşmüşəm, yorğunam, lakin mənim bacım deyil use because to explain why we do something. Deməli siz deyirsiniz çünki nə isə etməyinin səbəbini izah etmək üçün o zaman because-dan, yenə yəni because bağlayıcısını istifadə edin. İdırsınız. I am happy because all my grades are good. Mən xoşbəxtəm çünki mənim bütün qiymətlərim yaxşıdır. Mən burada e, izah eləyirəm ki, mən xoşbəxtəm, xoşbəxt olmağımın səbəbini izah eləyirəm. O zaman because-un istifadə edirəm. Because da çünki deməkdir. Because of-dan sonra söz birləşməsi gəlir, amma because-dan sonra Əmbiti da xəbər gələcək. You so to show a result. So bağlayıcısından deyir nəticəni göstərmək üçün istifadə edin. Put a comma before so if you are connecting two sentences. Və so-dan əvvəl deyir vergül qoyun, əgər siz iki fikri, iki cümlə birləşdirirsinizsə, deyir onda so-dan əvvəl vergül qoyun. It was freezing outside, so we stayed at home. Çöldə dondurucudur, yəni soyuqdur. Bəllə ki də biz evdə qaldıq. Demək, çöl çox donundurucu idi, yəni soyuq idi. Ona görə də biz evdə qaldıq. And uh, joys to or uh, more similar things in affirmative informative sentences və e, və bağlayıcısını deyirsiz. 2 və daha çox eyni e, cinsli cümlələ üzvlərini əlaqəndirmək üçün təsdiq cümlələrdə deyir istifadə edirsiniz. Edin. I like math and English. Mən riyaziyyat və ingilis dilini xoşlayıram. Burada eyni cinslilikdə riyaziyyatı və ingilis dilini xoşlayıram. Or connects to or most things in negative sentences. Or bağlayıcısından deyir 2 və daha çox eyni e, şeyləri cümlə özvlərini inkar cümlədə əlaqələndirin. There are no test homework or grades at our school. Bizim məktəbimizdə dirt testlər, ev tapşırığı, qiymətlər yoxdur. Or connects to almost choice or alternatives. Dirt or bağlayıcısından 2 və daha artıq seçimlə əlaqəndirmək üçün istifadə edir. I would like to study at a university in Italy, Canada or England. Mən də İtaliyada, Kanadada yaxud da İngiltərədə universitetdə oxumaq istərdim. I can go to all three places. I shall choose one. Dedir mənə 3 seçim ver, 3 yer getməyə gedə bilərəm. Məncə də deyir mən birini seçəcəm. Yəni 3 yerdən birini seçirəm. O da deyir ki, 2 və daha artıq seçim verəndə biz dir ubaqlasınla istifadə edə bilərik sonunda. Əslən burada yenə də baxuruq. 16-da, 16-da da var. Duyuram mən bəsiz Uh, writing tips sis uh, bu yazı ip uçlarını uh, xatırlayırsınız first uh, we use first then after then that finally to describe a list of events biz də uh, hadisələrin ardıcılığını təsvir etmək üçün uh, first ilk, then onda sonra after sonra that o finally nəhayət uh, sözlərindən istifadə edirik we use first at the beginning of the story biz hecəyin başlanğıcında We use the word then and after that to describe what happens next. Növbətində nə baş verəcəyini təsvir etmək üçün biz then və after sözündən istifadə edirik. We use finally at the end of the story. Biz hekayənin sonunda finally sözündən istifadə edirik. We use comma after first after that and finally but not after that. Biz uh, first of the desert when finally sözündən sonra vergül qoyuruq, lakin zəndən sonra qoymırıq. We'd likely fortunately later shows that good things happened. N yaxşı şeylərin baş verəcəyini göstərmək üçün biz likely fortunately sözündən istifadə edirik. We use unlikely, fortunately to show that some bad things happened. Pis şeylərin baş verəcəyini göstərmək üçün biz unlikely, fortunately, yəni bədbəxt sözündən istifadə edirik, bədbəxtlikdən sözündən istifadə edirik. We use suddenly to show that some thing happened unexpectedly. Biz gözlənilməz halda baş verəcəyini göstərmək üçün suddenly, qəfə sözündən istifadə edirik. We use uh, a come after likely, fortunately, unlikely, unfortunately and suddenly. And suddenly. Biz də uh, likely, fortunately, unlikely, uh, fortunately, unfortunately və uh, suddenly sözündən sonra vergüldən istifadə edirik. Likely xoşbəxtlikdəndir. Unlikely, unfortunately bədbəxtlikdəndir. Suddenly də qəfil deməkdir. Ha, bura qədər birinci ünitemizin sonudur. İnşallah e, ikinci ünitedə görüşmək ümidilə.